Türkiye'nin Mardin şehrinde Erengiş 20 geniş miqyaslı antiterror əməliyyatının yeni mərhələsinə start verilib. Unikal xəbər verir ki, əməliyyatda jandarma komandoları, xüsusi əməliyyatçılar və mühafizəçilərdən ibarət 585 şəxsi heyət iştirak edir. Daxili İşlər Nazirliyindən verilən məlumata görə Erengiş əməliyyatları ölkədə terroru tamamilə aradan qaldırmaq məqsədi ilə başladılıb. Qeyd edək ki, Erengiş əməliyyatları 2021-ci ilin noyabrın 7-sində başlayıb. Əməliyyat çərçivəsində bugünədək 20 terrorçu məhv edilib. 348 sığınacaq isə dağıdılıbdır.